Erməni girovluğunda olan Şahbaz Quliyev ailəsinə video görüntü göndərib. Bu barədə Publikas saytına Şahbaz Quliyevin əmsi oğlu Natiq Quliyev məlumat verib. Onun sözlərinə görə, Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələri Şahbaz Quliyevin video görüntüsünü ailəsinə çatdırıb. Video müraciətdə Şahbaz Quliyev əhvalının yaxşı olduğunu dilə gətirib. Ailə üzvlərini anasından və qızından müğayət olmağa çağırıb. Video görüntüdə Şahbaz Quliyevin vəziyyətinin o qədər də yaxşı olmadığı müşahidə edilib. Şahbaz çox arıqlayıb. Çətinliklə nəfəs aldığı açıq şəkildə hiss olunurdu. Bildiyimizə görə onun qara ciyərinin sıradan çıxmaq təhlükəsi var. Natiq Quliyev bildirib ki, Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələri ailəsi baxdıqdan sonra görüntüləri özləri ilə aparıblar. Ermənistanda məxməri inqilab elan edən etiraz hərəkatı, təzyiq altında istifa verməyə məcbur olmuş baş nazir Serj Sarkisyanın rəhbəri olduğu Hakim Ermənistan Respublikaçılar Partiyasını hakimiyyəti sarsıntısız xalqa təhvil verməyə çağırır. Etiraz hərəkatının lideri Nikol Paşinyan Serj Sarkisyanın istifasını mübarizənin birinci mərhələsi hesab edir və tərəfdarlarını Ermənistan Respublikaçılar Partiyasının hakimiyyətdən tam kənar edilməyə nail olmayınca itaətsizlik aksiyalarını davam etdirməyə çağırır. Nümayişçilərlə polis arasında gün ərzində toqquşmalar müşahidə olunmayıb. Bugün Avropa Şurası Parlament Assambleyasında müstəqil istintaq qurumunun korrupsiya ilə bağlı hesabatı üzrə hazırlanmış qətnamə 123 səslə qəbul olunub. Müzakirədə AŞPA-nın korrupsiyada və etika qaydalarını pozmaqda ittiham olunan indiki və keçmiş üzvlərinə sanksiyalar tətbiq edilib-edilməməsi əsas mövzusu olub. Müstəqil istintaq qurumu Azərbaycanın bəzi Avropa Şurası Parlament Assambleyası deputatlarını rüşvət və bahalı hədiyələrlə ölkə hakimiyyətinin lobisinə çevirməsi iddialarını araşdırıb. Azərbaycanın AŞPA-dakı nümayəndə heyətinin rəhbəri Səməd Seyidov hesabatı etirazla qarşılayıb.